Olup geçen sene kurulmuştu. Selam. Gömrüğün qapısındayıq. İnşallah ki eləyə bilək bir yarım saat azı da paykuha hərəkət eləyək. Dostlarımızla bahəm. Yolun əvvəlindəyik, müntəzirik ki atlar yükləmizi yükləyələr ki hərəkət eləyək inşallah 3000 irtifasına. Yurtfa 2700'dür, Dərməsiri kəmp əvvəl. İnşallah sabah süb hərəkət edirik kəmpi doya. Kəmp əvvəldəyik, süb tezdənləndi, amadələşirik və sahəmizi yığışdırırıq. İnşallah hərəkət edirik kəmpi doğuma. Yaşasın makulu dostlarımız, yaşasın dağçılar. Araratın kəlləsində dumandı, tufandı. Qardı, qar qarışıqdı. Salam aleykum. Sübiz xeyir olsun. İnşallah bala-bala hərəkət edirik də ikinci kəmpə. Günəş də bizdən baham durdu. Günəş durub amma üstdə tufandı, dumandı. Olacaq. Elə balası ölüb zaten. O çoxdandır durub. Salam. Rahmetçilik edib kozağı şey YouTube'a koyacağım. Bağ mısın bula? Maşallah. Dərməsi ilə kəmpi doğumuq. İnşallah ki bir saatdan sonra üstəyik. Maşallah. Yaşasın quru. Nə vaxt desəz hərəkət. Maşallah. Kolay gelsin abi. Hava.
Yaşasın guru. Yorulmayasınız. Maşallah. Maşallah. Yaşasın ay Ehfera. Ehfera GPS'im işten düşüp ha göze yarayacağım. Ağa sankin ihtilafı var kardeş değil. Bu bakımda. Konuşu yok. Bah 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 bah. Hiç yan dedi neymiş aslında. Sen halet dörer. Ve sahilimiz yetişmeyipti. Turistlerin çadırındayız. Vaziyet hava çok kolaydı. Təqribən demək olar qar yağır ve tufandı. Bilmiyoruz ne vakit suud edecek ve ne inecek. Yo haber ver. Himalayadı. Hamı yemellerini çadırda bölüptü, umumi çadırdayız ve sayırıq birbirimizi təmin eləyək. Cəmaat birbirinin paltarını geyibdi. Yavan çörək yeyirik və təvəccüh eləmədi. Yavan çörəkdir. Və şərait səxtdir. Şərait fərahım olmadı. Yenək aşağıya əvvəl kəmpə və mücəddədən hərəkət eləyək. İran saatı saat 7:30. Yox, əlbəttə 8 olub təqribən. Bəd az təqribən 8 saat axırda bir tədəd yoldaşlarımızdan, liderlərdən getdilər aşağıya və qatırlara köməkliq edib çəkib getdilər yuxarıya. İndi bədə 8 saat təqribən təhvil aldıq barımızı. İstəzə çadır vıraq, çəyir görək, ne inirik? Salam əziz dostlar, yorulmayasınız. Yaşasın. Qollarının məsrində ayıq saat təqribən 2-dir. Birlikdə hərəkət edirik. Aşağıdan hələ gəlir. İnşallah sağ salamat gedə bilər şəhərimizə. Suudumuz qutulubdu və kəmpə dodan gəlir kəmpə yekəçi. İnşallah yenə aşağıya çıxacaq şəhərimizə.